Yeni gələn türkmanların. Ha. Bu görsünlər də, görsünlər ki, bax paçqada, bax hamısı bax belə paçqada gəlir, bax bu cür. Necə? Ha. Yox, narahat düşməz. Paçqaşıqdan. 3 manatadır bax bunlar da hamısı. Açıb indi bir-bir göstərəcəm, baxarsınız. Necə? Gözəl bir şeydir, zəhmət olmazsa. Bax bu cür bir şeylərdir. Hamısı 3 manatdır. Yox, mən düşsəm də. Yeni mallarımızdır, bax, qəcə. Onlardan atır, baxım hələ onlara. Aa, süper də bunlar. Qəşəf necədir? Onu zəhər məncəl belədir. Süper. Zəhər məncəl belədir orada. Gör nə gözəldir, bunlara bax. İbrahim eşitməsin. 3 manata belə mallar. Bəl, bax, sayı aldım. Sayıcam, bu bir neçədə nədir? Az oldu, az oldu, yenə gətirəcəm. Az oldu hələ. Süper, biri-birindən gözəl. Buna bax. İnan Allaha, bunun üstündə bir serin metrəsi 18 manatdır. Bax, üstündə bir seri var. Bax, buna bax. 18 manatın üstündə bir serin metrəsi. Süper maldır, bunlar Türk maldır ama. Orada paçqaları da ver mənə. Buna baxaq. Didas yazılanlar süper da. Ha, gör nə gözəl olur la. Hər isə. Gözəli görünəcək. Allah keçəndə bir-birindən buna bax. Ha, tikilişi nə puldur? Al, giyinsinlər də hərəsi bir dənə. Sözləri yenilər. Sözləri yenilər. Nə sözlər? Deyiliş söz. Sözə ehtiyac yoxdur. Bunu gəlib görmək lazımdır. Bunlar? Yoxsa bunu? Qaçə, bunları yıx mankinlərə. Heç kimə vermə, heç kimə vermə. Nə? Orada paçqalar var. Onlara bax bir dənə görüm o nədir. Bunlar at bura. Siz nə rəng istəyirsiniz? Bura. Kameraman da bu. Oradan. Siz nə rəng istəyirsiniz? Bax 14 mənə, 11 mənə. Aa, süper da bu da bax. Hər rəngləri var hamısı. Uzunları da var. İçəridə də var, uzunlarının içəridə də var. Nə rəngini istəsək görsən? Yox, yaxşı, burda. Aa, bu gözəl bir şeydir. Çox sağ olun, Allah razı olsun. Yeni gələn mallarımızdır. Hamısı 3 manat. Buyurub nə vaxt istəsəz gəlin.